Elə bil. Ha bu tualeti də azyat skeletiydilər. Ha bir daha ha bu qalmışdı. Zabd eləyəndə nə zirzibil gəldi. Çəkin qoyun TikToka. Ha bu zırt zokerlərin əlindən tualetdə də rahatçılıq yox dey. Dede, o gün sən mənim... Yer ayına. Nə oldu? Vurdum mən ayına. Mən ha bu uşağı təpəsi qapazda olsun deyə doğmuşam hə. Maçdan, sən 5 dəqiqə keçəyə. Nə boza sənə uşağın üstünü. Səni mart ayına həsrət qoyaram çox deyirəm. Yeah. Kişer şmatuva. Kulağımı. Hindi o birini. Hindi alnımı. Kaşkamı. Ay sağ ol beylik hamamına. Giresen. Türme onların evi. Ha koyma bunu. Ha kalkma zarafat edirəm. Kaz yol ne desen? Görəsən Covid döyür. Omikron ştangız. Ölməmişdi. Faşist açtız fantastist. Gelsen kafeye. Yok ey kaka. Her yere Covid 19 yayılıb. Qohum tanışından xəstələnən var? Yok yoktur. Episoda fuflu söhbətdir kef elə. Qaplar bağlanır. Növbəti studio Nerman Nermanov. What's my banana? Ne? Yımaqdır. Meymunzada mənmən sən. Kaka dost olmaq olar sənlə? Qız geç sənlə xoşum gəlmi? Ən sevdiğin rəng hansıdır? Mama vur rəngi! Get burda! Sümin xoş deysən? Fəhəndirəm lan! Mafolla batarsan insana! Söz xala! Nəbs qarşını rədiyəsən bitti şöf! Kaka bir daha buna bak! Mama maraqlıdır! Uf qıza bak! Hani? Yes artık kaça bilirim! Ay bu lanamız! Çöp boy sarı! Ay şahların üstünden yakışıklısın ha! Sen de beni çalarsın! Hadi şunu! Bu çiçeğleri... Qarabdan çaynıqda çay gətirdi. Hadi sən də bu başını da vurdurmaqdan ötürü ölürük. Uşaqlar, ekran clean, ekran clean. Canlını paylaşırıq. Şir göndərin, ayada yox şir göndərməyin. Sonra mənə yiyər. Davay, sıx. Nəfəsə fikir, nəfəsə fikir. Bastoyum. Qoca nənələr səndən çox eləyib. Davay, saçoqluq eləmə. Yiyib başa o. Ayda, harada qaldı bu qız darıxdım. Ayı. Məfçure. Nereye gidiyorsun? Heç nə. Dədəvin xarabasına. Ha, içeri mi gidiyorsun? He. Kaçma. Kaçma abraca söz deyirəm. Kaçma. Deyən fırravabdan keçəcəm də nallayacağım təpəvə. Acan alın. Sənin mən. Kaçma. Gəh abra elə deyəcəm. Elə xoşuna gələcək. Nə deyim o? Hamıya iPhone paylayacağım. Yatdıq, durduq, işlədiq, yorulduq, təzdən yenə yatdıq, durduq, təzdən yenə işlədiq və həblə həyat geyir. Ay da, nə qəşəkdi buna baxdı, kvarastikdi, iş nə şirin. Az evli də az. Qardaşımıza, elə bax, qardaşımıza deyir ama, qardaşımıza. Elə bax, qardaşımıza. Su lezzet eləyirik, eyvah. Sıcana, ölərəm elə. Nə vaxtdan da həbilə istirahat tətil eləməmişdim. Hələ o ver aşkım, təltirşən eşin. Ora baxın, görə nə var? Hələ? Ne orada, orada, orada? Ne orada, arkanda? Ne orada? Heç nə yoxdur orada, məncə. Taşırsan, hə? Sənin o telefonumu alın. Abraba rəngi ağardı. Cəcət dur. Kafa bağla, vali! Şarapsız! Sən keçəsən əlmədən. Axı siz bu dünyada nə vaxt bir şeylər əldə eləyəsiniz? Az, bizim daydayımız yoxdur, yoxsa çoxdan qavağa getmişdik. Daydayız olsa ağloz artar? Mərifət qanacaq? Ola bilsin, həblə şeylərimiz yoxdur, prosta qəşəh bazarlıqlarımız var, bir apadeşka lazımdır. Məsəl üçün, baxın. Pis o bir dənə qatı, trendə düşmək. Narahat olmayın, bambalıq eləyənlər trendə tez düşür. Gəlin, getdi o qay millət. Gördün qağa, inan mən havlar paxıllığımızı çəkirlər. Dəyən görək biz habucuna qədər niyə bambalıq eləməmiş ox ki? Hana yoxsa indi çoxdan tuzdurmuşduq TikTok, Şirzad. Qağam, vaxt artıq habu dünyada höz izimizi qoymalıyıq. Ayqa, mən habu dünyada həmişə höz izimi qoyuram, bir də ayağımı qaldırmaq lazımdır. Məsəlçün, o 28-im olun küncündə izim var. Sonra o qarajın divi, habudakı liftin içi, bir də sənə pastelin.